Господин Давид, аутизм и кривые зубы. Можно поставить брекет? Ну, на мой взгляд, никаких отношений между ними нету. Между аутизмами и зубами. Никаких связей нет между ними? Нет. Можно использовать брекеты? Это вопрос к зубному врачу, собственно. Единственное, иногда спрашивают, а можно ли делать какие-то процедуры у зубного врача, если при этом делается анестезия ребенку. Что, мол, из анестезии могут возникнуть какие-то ухудшения. И что делать в этом случае? На наш взгляд, это обязательно надо делать, потому что проблемы с зубами могут принести очень большой вред. То есть это может пойти интоксикация на головной мозг, если там есть какое-то воспаление, заражение. То есть это в любом случае надо лечить. Единственное, надо подбирать наиболее безопасные с точки зрения родителей способы анестезии. В разных странах это по-разному, но нужно понимать, что выбора, если есть какие-то серьезные проблемы с зубами, их надо лечить. Не надо ждать, потому что это может закончиться не очень нехорошо, потому если, не дай бог, воспаление пойдет в мозг. Это очень близко, зубы очень близко к головному мозгу, и поэтому нужно быть внимательными, следить за тем, как ведут себя дети. Дети, особенно когда дети не говорящие, не могут об этом сказать, то родителям надо быть более внимательным и с тем, чтобы определить, что вот нужно, например, лечить зубы. Əzizəm, aşaqlarımız, əslində dişlərlə bağlı sadə deyil bu problem. Həqiqətən böyük problemdir. David bəy söylədi ki, ilkin olaraq cavablandırdı ki, yəni autizmlə, autizm spektri ilə əyri dişlərin heç bir bir-birinə aidiyyatı yoxdur. Yəni bu dişlərlə bağlı biz diş həkimlə müraciət etməliyik. Amma burada bir məsələ var. Danışmayan uşaqlar ki var, məsəl üçün autizmdir, uşaq danışmır. Və danışmadığına görə uşaq dişinin ağrısını, arxa dişlərdə olan problemi uşaq bizə deyə bilmir. Hətta elə uşaqlar var ki, o ağzını belə açmır, əziz tamaşaçılarımız. Elə uşaqlar var ki, autizmdən onu yedirtmək belə çox çətinliklə yedirdir valideyn. Amma nə olur olsun, David bəy söylüyür ki, uşağı dişlərinə valideyn nəzarət etməlidir. Əgər uşaq danışıb dişi haqqında sizə heç nə deyə bilmirsə, ola bilər ki, dişində iltihab prosesi baş verə bilər. O iltihab prosesi baş verdiyinə görə beyninə təsir göstərə bilər. Yəni, pis nəticələr ola bilər. Mütləq şəkildə uşağın ağzını, yəni, necə deyim, zorla da olmasa, yəni, belə də yumşaqlıqla, belə yumşaqcasına uşağın mütləq arxa dişlərinə nəzarəti hər zaman edin. Arxa dişlərində problem varmı, yoxmu? Çünki o uşaq, autizm olan uşaq, nə ağrıdığını sizə deyə bilmir. Düzdürmü, Aynur xanım? Ağrıdığını sizə deyə bilmir. Ana, dişim ağrıyır, dişimin ağrısı qulağıma vurur, başıma vurur. Bunu sizə deyə bilmir. Bəlkə ola bilər ki, hətta evdə uşaq agresiv özünü aparır. Deyək ki, özünü yerə çırpır, divana çırpır, özünü agresiv aparır. Siz onun o agresivliyinin səbəbini evdəcə mütləq tapmalısınız. Heç olmasa bir ağzını açın, baxın. Bəlkə boğazında bir problem var, bəlkə dişində bir problem var. Ümumiyyətlə, analar, atalar, indi atalar, Aynur xanım, daha çox işdə olur. Atalar daha çox, belə deyim də, hətta evdə xəstə uşaq varsa, atalar onunla, bilmirəm, kişilərin, balaca kişilər qadınlardan bu cəhətdən, təkcə bu cəhətdən biraz kövrəkdilər. Qadınlar biraz möhkəm olur. Uşaq deyir, xəstələnirsə evdə, kişilər həmən eyvana çıxacaq, eyvanda bir balaca özünə gəlməyə çalışacaq, amma ana həmən o uşağın başının üstündə olacaq. Kişilər bu cəhətdən kövrəkdir, əziz tamaşaçılarımız. Ona görə, əziz analar, uşaqda bu problem varsa, bu problemi özünüz mütləq şəkildə çözməyə çalışın. Və bizim bir sualımız da var. Demək, bir valideynimiz yazıb ki, uşağın həmişə ağzından su axır, ağzından və burnundan su axır. Bunu müalicə etmək olarmı?